Xalq yazısı Anar ilə Abşeron rayon Mehdiabad qəsəbə 4 nömrəli tam orta məktəbin şagird və müəllim heyətinin görüşü keçirildi. Görüşdə məktəbin pedaqoji kollektivi ilə yanaşı tanınmış ziyalılar, ədəbiyyat və mədəniyyət xadimləri iştirak etdilər. Əvvəlcə görkəmli ədəbi həsr olunmuş video çarx nümayiş etdirildi. Mehdiabad qəsəbə 4 nömrəli tam orta məktəbin direktoru, filologiya elmləri doktoru Elnura Cavadzadə yazısının keçdiyi ədəbi yol haqqında geniş məruzə ilə çıxış etdi. O, 60-cılar nəslində mənsub olan Anarı Azərbaycan və dünya ədəbiyyatının görkəmli nümayəndələrdən biri, mədəniyyətimizin parlaq siması kimi səciyyələndirdi. Bildirdi ki, geniş oxucu auditoriyası qazanan yazıcı əsərləri və həyatdan gələn qəhrəmanları ilə insanları düşündürür, onların mənən zənginləşdirir. Daha sonra məktəbin şagirdləri Anarın əsərləri əsasında hazırladıkları kompozisiyaları təqdim etdilər. Şagirdlər 5 mərtəbəli binanın 6-cı mərtəbəsi, Təhminə və Zaur, Ötən ilin son gecəsi, Şəhərin yay günləri və s. əsərlərindən göstərdikləri səhnəciklərdə qəhrəmanları duyaraq, hiss edərək oynamağı bacardılar. Ay, İspan idi, bir otur görüm burada. Əvvəl sən mənə deyin görüm, haralıdı, rayonludu, Bakılıdı, kimlərdəndi? Ya şimal şərqi Azərbaycanlıdır, ya da cənub qərbi Azərbaycanlıdır. Oh. Ya Hubalıdır, ya da Ağrılı, Qazaqlı. Ya Şamaxlıdır, ya da Naxçıvanlı. Oo, bəlkə Lənkərandıdır. Anarın sözlərinə bəstələnən taksi gəncliyimi aparırsan mı mahnısı isə hər kəsdə duyğulanlar yaşatdı. Görüşdə Abşeron rayon icra hakimiyyəti başçısının müavini Fuad Cəbrəliyev çıxış edərək görkəmli yazısının yaradıcılığı haqqında fikirlərini söylədi. Onun müasir Azərbaycan ədəbiyyatında özünə məxsus yer tutduğunu bildirdi. Fuad Cəbrəliyev xalq yazısı Anarın çox səmimi qələmi aldığı əsərlərindən geniş bəhs etdi. Diqqətə çatdırdı ki, Ulu Öndər Heydərevlə eyni dövrdə birlikdə çalışan nəslin nümayəndələri çox xoşbəxtdir. Daha sonra 525-ci qəzetin redaktoru, yazıcı publisist Rəşad Məcid, Abşeron rayon təhsil şöbəsinin müdiri Kamran Rızayev və digərlər çıxış edərək yazıcının həyat və yaradıcılığına bir nəzər saldılar. Sonda yazıcı görüşdən çox təsirləndiyini, sevindiyini, kövrəldiyini dilə gətirdi və Mehdiabad qəsəbə 4 nömrəli tam orta məktəbin pedaqoji kollektivi ilə görüşünün unudulmaz bir xatirəyə çevrildiyini bildirdi. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.